Azərbaycanın Xankəndi şəhərində eşidilən atışma səslərinin haradan qaynaqlandığı məlum olub. Bununla bağlı Qondarma Dağlıq Qarabağ Respublikası Prezidentinin mətbuat katibi Vahram Poğasyan açıqlama verib. Onun sözlərinə görə, ötən gün Xankəndi sakini olan bir neçə sərxoş havaya ateş açıb. Poğasyan onların saxlanıldığını açıqlayıb. Qeyd edək ki, dünən Ermənistan mətbuatında Şuşadakı Azərbaycan hərbiçilərinin güya Xankəndi istiqamətində ateş açdığı barədə dezinformasiya yaymışdı. Moskvada Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında üç tərəfli görüş baş tutub. Tərəflər üç ölkə liderlərinin 9 noyabr 2020-ci il tarixli Dağlıq Qarabağ bəyanatının icrasını nəzərdən keçirməyi və bölgədəki problemlərin həlli üçün gələcək adımları müzakirə etməyi planlaşdırırlar. Həmçinin döyüş əməliyyatlarından zərər çəkmiş bölgələrin sakinlərinə yardım göstərilməsi, ticarət, iqtisadi və nəqliyyat əlaqələrinin bərpası və inkişafı məsələlərinə xüsusi diqqət ayrılacağı gözlənilir. Qeyd olunub ki, bu Putinin 2021-ci ildəki ilk beynəlxalq görüşüdür. Xatırladaq ki, Rusiya Federasiyası Prezident Administrasiyasının mətbuat xidməti yanvarın 10-da Putinin təşəbbüsü ilə danışıqların aparılmasına qərar verdiyini açıqlamışdı. Bugündən etibarən Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmətə könüllü daxil olmaq arzusunda olan ən azı ümumi orta təhsilli, qanunla müəyyənləşdirilmiş müddətli həqiqi hərbi xidmətini başa vurmuş, 30 yaşına dək hərbi vəzifəlilərin müraciət və sənədlərinin qəbuluna başlanılıb. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib. Bildirilib ki, sənədlərin qəbulu birliklərin, qoşun növlərinin və hərbi hissələrin qərargahlarında fəaliyyət göstərən qəbul komissiyalarında aparılır və bu proses yanvarın 30-una dək davam edəcək. Kursu müvəffəqiyyətlə başa vuran şəxslərlə 3 il müddətinə müqavilə imzalanır və onlar ixtisaslarına uyğun müvafiq vəzifələrə təyin olunurlar.